Ermənistan-Azərbaycana sülh müqaviləsinin imzalanması prosesi gecikdiyi halda hücum etməmək haqqında pakt imzalanmağı təklif edir. Bunu Ermənistan Başnaziri Nikol Paşinyan ordu gününə həsr olunan çıxışında deyib. Biz Azərbaycana silahlara qarşılıqlı nəzarət mexanizmini tətbiq etməyi təklif etdik. Həmçinin sülh müqaviləsinin imzalanmasının gözlənildiyindən daha çox vaxt aparacağı halda hücum etməmək haqqında pakt imzalamaq təklif olunub, deyə Paşinyan bildirib. O qeyd edib ki, Ermənistan sülh gündəminə sadiqdir və bundan dönməyəcək. Paşinyan həmçinin bildirib ki, Ermənistan müdafiə sahəsində əlaqələri şaxələndirməyə ehtiyac duyur və bu istiqamətdə irəliləyir. Onun sözlərinə görə müdafiə və təhlükəsizlik sistemləri ilə bağlı köklü inanclar faciəli nəticələrə gətirib çıxardı. Ermənistanın müdafiə əlaqələrini şaxələndirməkdən başqa variantı yoxdur və biz müasir silahların əldə edilməsi yoluyla gedirik. Silahların alınması üçün çox milyardlı müqavilələr bağlamışıq, deyə Paşinyan bildirib. Ermənistan bugün müstəsna dərəcədə diplomatik ikiyüzlülük nümayiş etdirərək vəziyyəti gərginləşdirməyə, fikri Ermənistan daxilindəki problemlərdən yayındırmağa və həmçinin qərbdəki havadarlarının dəstəyi ilə Azərbaycanın üzərinə hansısa yeni bəhanələrlə gəlməyə çalışır. Bugün sülhdən yayınan Ermənistandır. 30 il ərzində torpaqlarımızın işğalda olduğu dövrdə də bizim üçün sülh əsas prioritet vasitə olubdur. Biz heç zaman hərbi vasitəni bir nömrəli seçim hesab etməmişik və bütün bizim ortada olan bu səmimi və dürüst mövqeyimizə rəğmən Ermənistan tərəfindən hər zaman sülh prosesi sabotaj edilibdir. Silahsızlandırmama paktı Ermənistanın deyil, Ermənistan ərazilərində yerləşmiş Avropa İttifaqı mülki missiyası adı altındakı casus şəbəkəsinin yeni uydurmalarından biridir. Bugün Ermənistan kütləvi şəkildə silahlanırsa, Hindistandan, Fransadan hansısa konserv qutuları alırsa, bunun arxasınca silahsızlandırmama paktının müzakirəyə atılması da ikiyüzlülük və qeyri-səmimilikdir və hesab edirəm ki, Azərbaycan-Ermənistan sülh müqaviləsi danışıqlarında hansısa yeni uydurmalar danışıqlar prosesinə daxil edilə bilməz. Habelə Erməni başnazir çıxışı zamanı ölkəsində gənclərin ordudan yayındığını da etiraf edir. Onun sözlərinə görə hərbi yaşda olan vətəndaşların yarısından az hissəsi orduya cəlb olunur. Bu deməkdir ki, ya bizim nəslin səhhətində ciddi problemlər var, ya da bu sahə korrupsiya üçün ən çiçəklənən mühit olaraq qalır. Tibb rəsmiləri, hərbiçilər və ictimaiyyət bu sahədə bir-biri ilə müttəfiqdir, deyə Paşinyan əlavə edir. Ermənistan başnaziri həmçinin döyüşə hazır ehtiyat qüvvələrin olmasının vacibliyini də qeyd edib. Elçin Şuşalı, Qafqaz TV üçün.